Silahın Mistik Gözəlliyi adlı sərgidə 16-19-cu əsrlərə aid Azərbaycan silahları sərgilənir. Muzeyin Silahlar və Bayraqlar Fondunda saxlanılan müdafiə, soyuq və odlu silahları Azərbaycan xalqının şanlı hərb tarixini əks etdirir. Burada ilk dəfə olaraq Azərbaycanın dekorativ tərtibatlı silahları nümayiş olunur. Yəni burada söhbət 16-18-ci əsr Azərbaycanın soyuq, odlu və müdafiə silahlarından gelir. Burada göstərilən 300 eksponatın əksəriyyəti indiyə nə qədər nümayiş olunmur, böyük əksəriyyəti hətta heç tədqiq olunmamışdı belə. Hazırda isə mən Şuşada yaşayıb yaratmış Azərbaycanlı alim, şair, musiqişünas Bilməsün Nəvvabın silah kolleksiyasının qarşısındayım. Burada ona məxsus halqalı zireh və onun yaxalığı, 17-ci əsrə məxsus qalxan, dəbilqə və digər əşyalar sərgilənir. Qarabaxanlarına aid və həmən onların kolleksiyasına aid unikal bir neçə silah nümayiş olunur. Şuşanın və ümumiyyətlə Şuşa sakini və ümumiyyətlə Azərbaycan ən görkəmli xadimlərindən olan Bilməsün Nəvvabın kolleksiyasında olan silahlar nümayiş etdirilir və həmkinin Azərbaycan xanlıqlarına və xanlıqlar ərəfəsində olan dövrə aid çox maraqlı silahlar nümayiş etdirilir. Ekspozisiyalar arasında eyni zamanda Şuşada yaşamış tarixi şəxsiyyətlərin at belində portretləri nümayiş olunur. Gələn qonaqlar tariximizi həm yaxından öyrənir, həm də Azərbaycan sənətkarlığı ilə yaxından tanış olma fürsəti əldə edir. Sərgi çox möhtəşəmdir. Maraqlı kolleksiyalar var. Doğrudan da burada unikal silahlar sərgilənir. Ümumiyyətlə, mən deyərdim ki, Qafqaz metallurgiyanın mərkəzlərindən biri hesab olunur. Biz burada metaldan hazırlanmış məhsulları görürük. Hərb sisteminin necə erkən dövlədə inkişaf etdiyini şahid oluruq. Mən bu baxımdan Azərbaycanı təbrik edirəm. Azərbaycan Tarix Muzeyində təşkil olunmuş Silahların Mistik Gözəlliyi adlı sərgi sentyabr ayının 15-nə kimi şəhərimizin qonaqlarının və hər kəsin üzünə açıq olacaq. Gülnar Elqarqızı, Fərid Ələkbərli, Tele Səhər.